Herkese salam dostlar. Bugün size 190 manat için qeydiyyatdan geçmeye başlayacağım. Bu ihtiyaç bildim. Çünkü çok adam baş çıxımı gedib harası ödəniş edilir ki, mənim qeydiyyatdan keçir. Veyahut da çok adam telefonda elə bilir ki, olmur. Ancak kompüterim olur. Yox. Yani telefonunuz da varsa telefonla da qeydiyyat edilmir. Kompüterimle de. Telefonunuz varsa eğer Google Chrome'a girerik. Size verdiğim linki daxil olasınız. Sonra bu Google Chrome'da 3 nöqtə var burada. Bunu basırsan aşağı inirsən masa üstü var. Masa üstü seçsən kompüter versiyasına keçir. Ondan sonra online müraciətə daxil oluruq. Burada yazır şəxsiyyətin fin kodu, şəxsiyyətin seriya nömrəsi. Ortada da sənəd növü var. Sənəd növü yani köhnə vəsiqədirsə şəxsiyyət vəsiqəsi seçirsiniz. Təzə vəsiqələrdən isə yeni nəsil vəsiqəni seçirsiniz. Burada fin kodu yazırsınız. Aşağıdakı seriya nömrəsi. O yazandan sonra mən robot deyilən bölümü çıxır. Mən robot deyilən bölümündə ola bilər sizə çıxada bilər, çıxmaya da bilər. Yəni çıxırsa orada görəsiz şəkillər gələcək. Məsələn yazır ki, Swift-Apost deyir. Harada Swift-Apost şəkillər var onu seçirsiniz, təsdiqləyirsiniz, təsdiqlənir. Sonra yoxla bölməsini yazırsınız, burada ad, soyad hamısı çıxır. Aşağıda gəlir ki, rayon. Rayon məsəl üçün seçirsiniz, istədiyiniz rayonu burada seçirsiniz, məsəl üçün Göyçay. Oldu Göyçay. Yəni Göyçaydandır siz, yəni yaşayış yeri var, faktiki yaşayış ünvanı. Məsəl üçün Göyçayda ola bilərsiniz, başda qala bilərsiniz. Başda qalsa yazırsınız bura, məsələn, Bakı, Əhmədli və yaxud da hara, belə belə yazırsınız ünvanları. Ünvan yazır sonra istiqamət seçirik. Sosial xidməti sayəsində göstərilən xidmətlər. İstiqamətdə buranı seçirik aşağıda. Bu bölmədə nömrən yazılır, əlaqə nömrəsi. Burada da sizdən elektron posta ünvanı, yəni mail, gmail fərq eləmir. Məsələn, bir mail belə bir şey olsun, yazın ora, özünüzün olsun da. Olmazsa, o çox da ehtiyacı yoxdur, yəni o elə bilə, yəni tələb eləyirlər. Müraciətin növünə giririk, burada seçirik ərizə, xidmətin növünə də giririk. Elə ki, bir dəfəlik maddi yardımın verilməsi. Bunu da seçdik, aşağıda göndər bölməsi. Göndər basacaqsınız, yazılacaq ki, müraciətiniz qeydə alındı. Müraciət qeydə alınan sonra özləri orada yoxlayırlar, nəsə sizə düşür, düşmür. Bir müddətdən sonra sizə cavab gələcək. Yəni, bu qədər sadədir. Yəni, gedib harasa pul verib ödənişdə deməyə ehtiyac yoxdur. İnşallah videonu bəyənərsiniz.